Başladaq. Əgər səsimdə qırılma olsa, nəsə başa düşməsəz, həmin an sual verin ki, mən dediyimi bir də təkrarlayım. Ola bilər ki, bəzən nəsə donma filan olur ona görə. Bilim, hə, çıltı ola bilir. Amma belə qırılma yoxdursa böyük problem yoxdur, başa düşülür deyə düşünürəm. Amma yenə də başa düşməsəz sual verin. Deməli, başlayırıq proqram təminatı. Ümumiyyətlə, proqram təminatında nədən bəhs olunur? Baxın, aparat təminatında biz bəhs elədik qurğulardan, kompüterin, yəni kompüter qurğuları və başqa qurğulardan bəhs elədik. Proqram təminatı isə burada artıq proqramlardan bəhs edəcək. Yəni, bu proqram olan hissəmizdir. Burada nədən deyirik? Deyirik ki, ümumiyyətlə, neçə yerə bölünürdü? Hardware, software, brainware deyə 3 yerə bölürdük biz. Brainware-də alqoritmləşmədən danışacağıq. O heç danışdıq daha doğrusu bir hissəsindən. Hardware-də danışdıq aparat təminatında, software-dən danışacağıq proqram təminatı haqqında. Kompüterin proqram təminatı ümumilikdə özü 3 yerə bölünür. Kompüterin proqram təminatı özü ümumilikdə 3 yerə bölünür. Sistem proqram təminatı, tətbiqi proqram təminatı, instrumental proqram. Bəli. Mhm. Qəbul elədim. Elə olanda mənə deyin, bəzən görmürəm qrupu. Aha. Deməli, kompüterin proqram təminatı neçə yerə bölünür? Sistem, tətbiqi və instrumental proqram təminatı olmaqla 3 yerə bölünür. Bunlar nədir? Sistem, belə yadınızda saxlayın bunları. Sistem proqram təminatı, bura daxil olanlar, düşünün ki, sistem nədir? Kompüterin özündən söhbət gedir. Kompüterin özü üçün lazım olan hər hansı bir proqramlardan nəzərdə tutulur. Tətbiqi proqram təminatı istifadəçinin istifadə etdiyi proqramlar nəzərdə tutulur. İnstrumental proqram təminatı isə proqramlaşdırma hissəsinə aid olanların hamısı aiddir instrumental proqram təminatına. Dedik ki, sistem proqram təminatı nədir? Sırf sistemin özü üçün, yəni kompüterin özü üçün lazım olanlar. Baxın, belə yadınızda saxlasanız daha yaxşı mənimsəyəsiniz. Kompüterin özü üçün lazım olanlar. Əməliyyat sisteminin özü belə aiddir sistem proqram təminatının içərisinə. Bax, adı üstündə əməliyyat sistemi. Əməliyyat sistemi niyə lazımdır? Deyirdik ki, kompüterimizin ümumiyyətlə çalışması üçün bizə əməliyyat sistemi kompüterimiz üçün onsuz da lazımdır. Görürsünüz, yenə kompüter üçün lazımdır və aiddir nəyə? Sistem proqram təminatına. Tətbiqiyə gəlsək, dedik ki, tətbiqi kim üçün lazımdır? İstifadəçi üçün. İstifadəçi üçün lazımdır. Təbii ki, istifadəçinin istifadə etdiyi proqramlar nə ola bilər? Məsələn, mətn redaktorları, Excel, nə bilim, oyun proqramları, təqdimat proqramları, yəni istifadəçi hansı proqramlardan istifadə edirsə, hamısı aiddir tətbiqi proqram təminatının içərisinə. İndi deyir, sistem proqramının təminatının özü də 2 yerə bölünür. Baza proqram təminatı, servis proqram təminatı. Bax, içərisində əməliyyat sözü olanların hamısı, əməliyyat sistemləri, əməliyyat örtükləri, şəbəkə əməliyyat sistemləri bunların hamısı aiddir baza hissəsinə. Servis proqram təminatına xidməti proqramlar da deyilir. Xidməti, bunları özünüzdə də qeyd edərsiniz. Ya kitabda, ya dəftərdə. Xidməti proqramlar da deyilir. Xidməti proqramlar. Deməli, servis proqram təminatına aiddir. Kompüterin diaqnostikası proqramları, antivirus proqramları, utilitlər, bunların hamısı aiddir sistemin içərisində olan servis proqram təminatına. Deməli, biz bugün sadəcə keçəcək 4.1 başlığını. Sistem proqram təminatı. Sistem proqram təminatında ilk nəyə baxırıq? Sistem proqram təminatı. Kompüterin və kompüter şəbəkələrinin işini təmin edən proqramların, proqram komplekslərinin məcmusudur. Bayaq dediyi, sırf kompüter və kompüter şəbəkələri, yəni deyir, bunlar üçün lazım olan proqramların hamısı harada yığışıb? Sistem proqram təminatında. Kompüter və onun qurğularının tətbiqi proqramlarının idarə olunmasını təmin edir. Yəni, buradan bu. Sonra, deyir, baza proqramlarına əsasən kompüterin işini təmin edən proqramlar aiddir. Əməliyyat sistemləri, əməliyyat örtükləri, dedik ki, içərisində əməliyyat sözü olanların hamısı hara aiddir? Baza proqramlarına. Yəni, bu hissəmiz, ümumiyyətlə, proqram təminatı ancaq nəzəri hissədən ibarətdir. Yəni, ancaq siz burada öyrənməlisiniz. Sonra, gəldik əməliyyat sistemləri. Dedik, əməliyyat sistemi nə idi? Deyirdik ki, kompüterlə
Belə deyə bilərik. Baxın, əməliyyat sistemi olmadan ümumiyyətlə kompüter işləyə bilməz. Yəni hər hansı bir əməliyyat sistemi olmalıdır ki, kompüterimiz işləyə bilsin. Məsələn, götürək adi öz kompüterimizdən. Bizim kompüterlərimizin bir çoxu hansı əməliyyat sistemi işləyir? Windows əməliyyat sistemində işləyir. Və yaxud da telefonlarımız markası Apple olanlar hansı əməliyyat sistemində işləyir? iOS əməliyyat sistemində işləyir. Və yaxud da markası digər olan telefonlarımız hansı əməliyyat sistemində işləyir? Androidlər, məsələn, deyirik ya Android. Bu əməliyyat sistemində işləyir. Əməliyyat sistemi budur. Əməliyyat sisteminə necə tərif verə bilərik? Əməliyyat sisteminə deyə bilərik ki, istifadəçi ilə kompüter arasında dialoq yaradır. Eyni zamanda kompüterin proqramları ilə kompüterin texniki təminatı arasında dialoq yaradır. Yəni həm istifadəçi ilə kompüter arasında, həm kompüterlə kompüterin içərisində olan proqramlar arasında dialoq yaradan bir sistemdir. Baxaq görək burada nə deyir? Deyir, kompüterin qurğularını və kompüterdəki bütün əməliyyatları idarə edir. Bəli, kompüter ilkin açılan zaman əməliyyat sistemi BIOS vasitəsilə RAM-a yüklənir. Əslində bunu əvvəldə də yükləmişdik. BIOS nəyi təmin edirdi? BIOS-umuz giriş-çıxış baza sistemi idi və əməliyyat sistemi oldu və əməliyyat sisteminin yüklənməsini təmin edir. Əməliyyat sisteminin hara yüklənməsini təmin edir? RAM-a yüklənməsini təmin edir. Baxın, bunu da belə yumrulayaq. BIOS RAM-a yükləyir əməliyyat sistemi. Hansı əməliyyat sistemimiz var? Deyir, MS-DOS, Windows, Unix, Linux, MacOS, OS/2, NetWare, Solaris, bunların hamısı bizim əməliyyat sistemlərimizdir. Belə yadınızda saxlayın. Axırı OS-la bitənlərin bir çoxu Apple firması üçün olanlardır. Axırı OS-la bitənlərin hamısı demək olar ki, nədir? Apple-la aid olanlar bura, yəni Apple-a aid olan əməliyyat sistemlərimiz bunlardır. Geriyə də qalır Windows, bildiyimiz şeydir, Windows əməliyyat sistemi. Sonra Unix-lə Linux-u uyğunlaşdırın. Unix, Linux bunlar da əməliyyat sistemidir. NetWare, Solaris filan və s. də bunlar da bizim əməliyyat sistemlərimizdir. Gəldik şəbəkə əməliyyat sistemi. Şəbəkə əməliyyat sistemi sadəcə deyir ki, lokal və qlobal şəbəkələrdə verilənlərin emalı, ötürülməsi, saxlanması, şəbəkəyə qoşulmuş kompüterlərin işinə nəzarət edən sadəcə funksiyaları yerinə yetirir. IBM LAN, Windows Server, Windows NT, Unix Server, Linux, Novell NetWare, Solaris və s. şəbəkə əməliyyat sistemlərinə misal ola bilər. Gəldik əməliyyat örtükləri, örtük proqramlar. Deyir ki, istifadəçilər, bu çox düşən bir şeydir. Baxın, bu hissə istifadəçiləri fərqli və daha əlverişli interfeyslə təmin edir. Bunu əzbər. Bu hissəni əsasən əzbər. Bura yazıram, siz də özünüzdə qeyd edirsiniz. Düşür. İstifadəçiləri fərqli və daha əlverişli interfeyslə təmin edir. Nə? Əməliyyat örtükləri. Baxaq, burada nə var? MS-DOS-un əməliyyat sisteminin örtüyü Nortor Commander'dir. Bir də burada nə var? Deyir ki, Windows əməliyyat sisteminin örtüyü isə Windows Commander proqramıdır. Bu da belə. Sonra düşdük aşağı nə var? Deyir ki, servis xidməti proqramları kompüterdə işləyən zaman istifadəçilərə əlavə xidmətlər. Bu bayaqları yuxarıda dedi ya. Baxın, keçdik artıq. Baza proqram təminatımızı bitirdik. Deyir, bəs servis proqram təminatı nədir? Servis proqram təminatına başqa nə dedik? Dedik ki, xidməti proqramlar da bura aiddir. Xidməti proqramlar. Yəni, xidməti proqram adından göründüyü kimi deyir ki, kompüterdə işləyən zaman istifadəçilərə əlavə xidmətlər təklif edir. Və deyir ki, əməliyyat sisteminin imkanlarını genişləndirir. Servis proqramlarını yerinə yetirdiyi əsas funksiyalar, baxın, bunlardır. Bunları da təbii ki, əzbər bilmək lazımdır. İstifadəçi interfeysi təkmilləşməsi, verilənlərin mühafizəsi, bərpası, arxivləşmə, arxiv açma, kompüter virusları ilə mübarizə və s. Bunları əzbər bilməliyik. Sonra gəldik, görək burada nə var? Kompüterin iş qabiliyyətinin diaqnostikası. Ümumiyyətlə, bunu əvvəldə də demişdik. BIOS-un funksiyası nə idi? Deyirdik ki, bayaqlar dedik, giriş-çıxış baza sistemidir. Testləyici proqram da deyilirdi BIOS-a. Niyə? Çünki deyirdik ki, kompüter ilk açılan zaman BIOS hansı funksiyanı yerinə yetirir? Testləmə funksiyasını da yerinə yetirir. Testləmə funksiyası nə deməkdir? Yəni, qurğuların işinə nəzarət edir, qurğuları test edir. Qurğularda hər hansı bir hissədən
problem varsa ekrana yazı formasında da çıxarır. Hətta keçən dəfə dedik ki, əvvəlki kompüterlərdə də səs siqnalları vasitəsilə bizə məlumat verirdi ki, kompüterin hər hansı bir hissəsində problem var. Yəni test proqramları budur. Testləyici proqram anlayışı budur. Bu nədir? Xüsusi nəzarətçi proqramlar isə kompüter işlədiyi müddətdə proqramların işinin aparılmasına nəzarət edir və qarşıya çıxan səhvlər baxın ekranda göstərir. Bu da test proqramları. Bu da belə. Aha. İkisi də yəni test proqramlarının bölünməsidir. Gəldik antivirus proqramlarına. Antivirus proqramlarında deyir ki, kompüter ümumiyyətlə antivirus proqramlarına gəlməmişdən qabaq viruslar haqqında məlumat verməliyik. Virus deyir dedikdə kiçik ölçüyə malik proqram nəzərdə tutulur. Bu proqramlar da asanlıqla özünü kompüterdəki faylların içərisinə daxil edir. Kompüterdəki faylları zədələyir və tamamilə silir və ya tamamilə silir. Digər şəxslər tərəfindən faylların oğurlanmasına gətirib çıxarır. Yəni virus bildiyimiz kimi hər hansı bir fayla, yəni kompüterdəki hər hansı bir fayla düşür və həmin faylı nə edir? Silə də bilir, zədələyə də bilir və yaxud da faylların digər şəxslər tərəfindən oğurlanmasına gətirib çıxara da bilir. Yəni virusların funksiyası budur. Kompüter virusları da deyir ki, 4 yerə təsnif olunur. Yaşayış mühitinə görə, yaşayış mühitini yoluxdurma üsuluna görə, destruktiv imkanlarına görə və alqoritmik xüsusiyyətlərinə görə 4 yerə bölünür. Yaşayış mühitinə görə fayl yüklənmə şəbəkə növləri var. Yaşayış mühitinin yoluxdurmasına görə rezident, qeyri-rezident var. Destruktiv imkanlarına görə ziyansız, təhlükəsiz, təhlükəli, çox təhlükəli var. Alqoritmik xüsusiyyətlərinə görə də burada yazılanlar. Makrovirus, polimorf, kompanyon, tələbə, soxulcan. Əslində bu virusun növləridir. İndi baxır nəyə görə növləri? Məsələn deyirik, yaşayış mühitinə görə növləri, alqoritmik xüsusiyyətlərinə görə növləri bu virusun növləridir. Birinci adı üstündə fayl virusları. Fayl virusları deyir ki, əgər genişlənməsində exe, com, bat genişlənməli fayllar varsa, həmin fayllara yoluxur və onların işini pozur. Deməli, biz hansı ki, məsələn, faylın uzantısı genişlənməsi nədir? Gəlin onu deyim bir dənə. Ekranda bir dənə fikir verin. Word-ə baxın. Word-ün sonunda nə yazıb? .docx. Ümumiyyətlə, genişlənmə anlayışı nədir? Əməliyyat sistemində keçəcək bunu. Sadəcə burada bir dənə məlumat verim. Əgər biz Word-ün ümumiyyətlə Word-ü qoydum bir qırağa, hər hansı bir faylın sonunda .doc və yaxud da .docx, .txt və s. görürəmsə, bu məsələn mətn tipli faylların uzantılarıdır. Uzantı genişlənmə nədir? Yəni mən bu fayla baxanda heç daxil olmuram içinə. Fayla baxan kimi bilməliyəm ki, bu nəyin nə faylıdır? Musiqi faylıdırmı, video faylıdırmı, mətn faylıdırmı? Yəni onları dediyim kimi əməliyyat sistemində də keçəcək təzədən. Sadəcə burada ümumi məlumat verirəm. Yəni deyir ki, əgər bir faylın sonunda .exe, .com, .bat genişlənməli fayllar varsa, fayl virusları gəlir onlara yoluxur. Onların işini pozur. Yüklənmə virusları. Yüklənmə virusları nədir? Deyir, disklərin yüklənmə sektorlarına yoluxur, əməliyyat sisteminin və ya digər proqramların yüklənməsinin qarşısını alır. Bir də fayl yüklənmə var. Bu həm faylın, həm də yükləmənin funksiyalarını özündə daşıyır. Deyir, virusları həm fayllara, həm də diskin yükləyici sektorlarına yayılır. Şəbəkə virusları təbii ki, adından göründüyü kimi kompüter şəbəkələrində yayılan viruslardır. Gəldik rezident viruslar. Deyir, əməliyyat sisteminin işlədiyi müddətdə əməli yaddaşda daimi yerləşirlər. Deməli, deyir ki, əməliyyat sistemi işlədiyi müddətdə əməli yaddaşda daimi yerləşirlər. Əməli yaddaşda, yəni nədə daimi yerləşirlər? RAM-da daimi yerləşirlər bu viruslar. Rezident viruslar RAM-da daimi yerləşirlər. Qeyri-rezident viruslar isə ancaq müəyyən müddət əməli yaddaşda aktiv olur. Yəni rezident RAM-da daimi olaraq qalır bu viruslar. Amma qeyri-rezident viruslar isə RAM-da müəyyən müddətdə aktiv olurlar. Həmişə yox. Makroviruslar deyir, əsasən Microsoft Office proqramları ilə hazırlanmış fayllara yoluxur. Polimorf isə polimorflar deyir, xüsusi şifrələmə metodlarından istifadə etməklə özlərini kodlaşdırır və antivirus proqramları tərəfindən özlərinin axtarılıb tapılmasını əngəlləyir. Sonra, yəni bunlar virusun növləridir və funksiyalarıdır. Stealth viruslar rezident antivirus proqramı aldadan alqoritmlərdən istifadə edir. Hər birinin özünə məxsus
funksiyaları var. Kompanyon viruslar deyir ki, faylları dəyişmir, əvəzində faylın çoxlu sürətlərini yaradır. Əsasən də deyir ki, .com genişlənməli fayllarda. Yəni təbii ki, bu da virusu tapıb, yəni virusu aşkar etməkdə çətinlik çəkir. Əgər faylı dəyişmir, yəni hiss olunmur da, həmin faylın çoxlu sürətlərini yaradır. Yəni hansı faylda virus olduğunu tapmaq daha da çətinləşdirir, təbii ki. Sonra nə var? Deyir ki, belə ki, bu viruslar əsasən MS-DOS əməliyyat sistemi üçün yazılırdı. Tələbə virusları deyir, proqramlaşdırmaya təzə başlamış, həvəskar tələbələr tərəfindən yaradılmış, çoxlu səhvləri olan primitiv viruslardır. Soxulcan virusları əsas mənbəyi bilinməyən elektron poçt məktubları, zərərli proqramlar, oyun endirmə saytlarından kompüterə yoluxur. Yəni düşünün ki, ə, məsələn, bizim elektron poçtumuza məktublar gəlir. Həmin məktubların içərisində gizli yerləşdirirlər və yaxud da oyun endirmə saytlarına gedirik. Oyun endirmə saytlarının içərisində elə yerləşdirirlər ki, o virusları. Yəni biz hər hansı bir oyunu yükləyəndə və yaxud da həmin elektron poçta daxil olub hər hansı bir şey açanda onların içərisinə axı gizlənmiş formada verilir. Onlar avtomatik olaraq bizim kompüterimizə onlarla bir yerdə daxil olur və kompüterimizə yoluxur. Troyan virusları əslində deyilir ki, yəni bilinir ki, ən zərərli virus növlərindən biridir. Deyir adı da tarixdə məşhur olan Troya müharibəsindən alınıb. Yəni Troya müharibəsinə niyə adlandırıblar? Deyir ki, yoluxmuş bir kompüteri tamamilə başqasının idarəsi altına keçirir. Yəni düşünün ki, əgər bu Troyan virusları bizim kompüterimizə yoluxubsa, bu necə bir virusdur? Kompüterimizə necə bir funksiya daşıyır yoluxanda? Yəni bizim kompüterimizə əgər bu virus yayılıbsa, bizim kompüterimizi artıq kimsə ələ keçirib deməkdir. Yəni bizim kompüterimizi kimsə idarə edir deməkdir. Yəni budur, funksiyası budur. Deyir ki, bax, Troyanla yoluxmuş kompüteri. Yəni düşünün ki, durduq yerdə hər hansı bir gedib fayl açılır, hər hansı bir proqram açılır. Deməli, bunu kimsə idarə edir ki, bizim kompüterimizi bu proseslər yerinə yetirilir. Deyir, misal üçün, Troyanla yoluxmuş kompüteri virus göndərən şəxs istənilən zaman söndürə və ya oradakı proqramları asanlıqla istədiyi vaxt işləyə bilər. Baxın, bu Troyan virusunun işləridir. Parazitlər öz sürətlərini yayarkən eyni zamanda diskin yükləyici bölmələrini də dəyişir. Bu da parazit viruslarının, yəni hər bir virusun özünə məxsus funksiyaları var. Bir cümlə ilə onsuz da hamısını yazıblar, elə bir cümlə ilə də hamımız məncə yadda saxlaya bilərik. Gəldik bura. Deyir ki, ziyanverici proqramlarla mübarizə üçün antivirus proqramlarından istifadə olunur. Təbii ki, antivirus proqramlarının funksiyası nədir? Birinci növbədə funksiyası odur ki, virusların kompüterə düşməyinin qarşısını almaqdır. Yox, əgər artıq virus kompüterimizə düşübsə, antivirusun orada artıq funksiyası virusları kompüterdən təmizləməkdir. Qarşısını almaq və ya artıq yoluxubsa onları kompüterdən təmizləmək işinə baxır. Deyir, antivirusların da təsnifatı var, filtrlar var, detektorlar var, həkim proqramlar var. Bu da antivirusların təsnifatıdır. Müfəttiş proqramlar var və vaksinlər, immunizatorlar var. Bunların da hər birinin məsələn filtrlər haqqında, detektorlar haqqında, həkim proqram, müfəttişlər, vaksinlər haqqında hər birinin öz içərisində məlumatlarını aydın şəkildə verib. Yəni bir də bunları danışmayım təbii ki. Bunların içərisində nələr yazılıbsa, yəni eynisini deməyə ehtiyac yoxdur. Bunların içərisində olanların hər birini öyrənmək lazımdır. Bunları öyrənmək. Yəni burada nə yazılıbsa eynisini öyrənirik. Sonra baxaq nə var başqa. Burada nə deyirdi? Deyir, həkim antiviruslara avaz. Aha, bir dənə bunu burada qeyd edək. Bu da mütləqdir, baxın. Həkim antiviruslara hansı viruslar deyir aiddir? Hansı antivirus proqramlara aiddir? Avast antivirus, Panda antivirus, Note 32, Kaspersky, Doktor Solomon, Doktor Web, IDES, AVC, Antiviral, Toolkit, ProScanner aiddir. Yəni deyir, həkim antiviruslarına bu antiviruslar aiddir və yəni bunların adını yenə də öyrənmək lazımdır. Baxaq buradan. Aha. Gəldik. Deyir ki, nə burada görək lazımlı olan bizə hansı hissədir?
Yəni deyir ki, ən çox tanınan antivirus proqramları da verilib. Məsələn, deyir Norton. Bəlkə bunlardan bəzilərinin adını özünüz gündəlik həyatda da eşitmiş olarsınız. Məsələn, Norton antivirus, Kaspersky Personal, Doktor Web, Afi Viruscan, Avira. Yəni bunların bir çoxu da demək olar ki, elə yəni mənim eşitdiyim antiviruslardır. Bəlkə siz də eşitmiş olarsınız. Yəni bu deyir proqramlar da, yəni bu antivirus proqramları da çox tanınır. Sonra nə deyir? Deyir, kompüter əməliyyat sistemi ilə birgə quraşdırılaraq istifadəçiyə müxtəlif işlərin icrasına kömək olan proqramlara standart proqramlar deyilir. Gəlirik bura. Ə, Burada var idimi? Yox, belə adı qeyd olunmayıb. Aha, standart proqramlar deyilir. Nə deyilir? İstifadəçiyə müxtəlif işlərin icrasına köməkçi olan proqramlara standart proqramlar deyilir. Bunlar nədir? Məsələn, biz bir kompüter almışıq. Kompüterimiz təbii ki, deyək ki, Windows əməliyyat sistemində işləyir. Baxırıq ki, Windows 10 məsələn, əməliyyat sistemindən söhbət ediriksə, Windows 10 əməliyyat sistemində açanda baxırıq ki, standart proqramlar var ki, biz onları yükləməsək belə, bizim Windows-umuzun, yəni əməliyyat sistemimizin üzərində hazır gəlmiş proqramlardır. Məsələn, Paint-i, baxın burada da Paint götürübdür. Məsələn, Paint-i götürək. Paint-i biz gedib, məsələn, belə deyək də, nədən deyirlər? Microsoft Store-dan gedib yükləmirik ki, əlavə olaraq. Paint bizim əməliyyat sistemimizin üzərində gələn hazır proqramdır. Notepad olsun, Snipping Tool olsun, WordPad olsun və s. deyək ki, bu proqramlar əməliyyat sisteminin üzərində standart olaraq gələn proqramlardır. Windows 10 əməliyyat sistemində olan standart proqramların bir hissəsini sistem, digər hissəsi tətbiqi proqram təminatına aiddir. Bu standart proqramlar Start menyusunun Windows Accessories, Windows System və Administrative Tools, ISO Access qovluqlarında yerləşir. Bu da bizim qeydimiz. Utilitlər. Deyir, köməkçi məqsədlər üçün istifadə olunan, disk və fayl sistemlərinə xidmət edən proqramlardır. Təbii ki, utilitlər bizim, yəni baxın bu hissədəydir. Baxın, servis proqram təminatına aid idi. Biz kompüterin diaqnostika proqramları haqqında danışdıq. Antivirus proqramları haqqında danışdıq. İndi isə danışırıq xidməti proqramların içərisinə daxil olan utilitlərdən. Deyir ki, utilitlərin funksiyası nədir? Maqnit disk sayısı keyfiyyətin yoxlanması, diskin sıxılması, diskin sürətinin yaradılması və yaxud da disklərin formatlaşdırılması, defraqmentasiya yerinə yetirilməsi, informasiyanın mühafizəsinin təmini, nasazlıq hallarında bərpanın mümkünlüyü, arxivlərin yaradılması, yenilənməsi, rejim formatlarda digər faylların çapı, şəbəkəyə xidmət. İndi görək nələr var. Baxın, disk defragmenter deyə bir hissəmiz var. Bu utilitlərin içərisindədir. Deyir, disk defragmenter nə edir? Diskdəki informasiyanı daha optimal yerləşməsini təmin edən proqramlardır. Diskdəki informasiyanın ehtiyat sürətlərini yaradır, backup, yaddaş qruplarının səhvlərini aşkar edir, scan disk, informasiya tutumunu informasiyaları sıxmaq üçün drive space, disk cleanup adından göründüyü kimi diskdə lazımsız faylların təmizlənməsi üçündür. File Explorer, fayl və qovluqlarla iş fayl meneceri, recover, səbətdən silinmiş faylları bərpa etmək üçündür və System Information, sistem haqqında məlumatların əldə olunmasıdır. Bu hissəmizi də əzbər. Zaten hamısını açıqlayıcı şəkildə bir-iki cümlə ilə verib. Arxiv proqramları təbii ki, adından göründüyü kimi, arxiv proqramları bizə niyə lazımdır? Məsələn, deyək ki, kompüterimizdə böyük həcmli bir faylımız var. O böyük həcmli faylı sıxıb ölçüsünü azaltmaqdan ötürü arxiv proqramlarından istifadə olunur. Arxiv proqramları, yəni yaddaşa qənaət üçün istifadə olunur. Böyük həcmli informasiya sıxıb həcmini azaltmaqdan ötürü. Görək burada nə deyir? Deyir, arxivləşmə fayllarının tərkibində informasiyanın xüsusi riyazi alqoritm əsasında sıxlaşdırılması prinsipinə əsaslanır. Arxivator yalnız faylın həcmini sıxır, səhifə sayını isə heç bir halda təsir göstərmir. Yəni, deyir, arxivatorun funksiyası nədir? Yalnız faylın həcmini sıxmaqdır. Arxivləşdirmə zamanı bir neçə fayl sıxılaraq bir arxiv faylına yerləşir. Deyir, istifadə olunan arxivatordan sıxma üsulundan və faylın tipindən asılıdır sıxma dərəcəsi. Əsasən, mətn tipli fayllar daha çox sıxılmaya məruz qala bilir.
Arxivləşdirmənin deyir iki səbəbi var. İnformasiyanın qorunması üçün, fayllar üçün ayrılmış yerdən səmərəli istifadə etmək üçün. Bəs arxiv proqramlarımız hansıdır? Arxiv proqramlarımız ümumiyyətlə içərisində win, zip, rar, tar bu sözlər varsa, baxın, win, zip, rar. İndi burada bəlkə verilməyib. Məsələn, tar. Bax, bu sözlər varsa zaten bu aiddir arxivləşdirmə proqramlarına. Bir də baxın, burada qısa verib arch. Archiver. Yəni bu arxiv sözünün qısaltmalarıdır. Baxın, archiver, arxivləşdirmə proqramı, arxiv sözündən, arch arxiv sözünün qısaltmağı. Yəni belə-belə yadınızda saxlaya bilərsiniz. Baxın, ziplər var içərisində. Yəni win, zip, rar, tar. Bunların hamısı, baxın, hamısında var. Win, zip. Bir dənə burada deyir ki, hamster əlavədir. Bu arxiv proqramlarından istifadə olunur. Burada nə var? Bunları da özünüz oxuyarsınız artıq. Bunlar da arxivləşdirmə haqqındadır. Sadəcə bir dəfə oxumaq. Gəldik də driverə. Driver nə idi? Driveri əvvəldə də keçmişdik. Deyirdik ki, eyni zamanda belə də tərif edilir. Qurğunun əməliyyat sistemi ilə qarşılıqlı əlaqəsini təmin edir. Driverin bir də deyirik ki, necə bir funksiyası var. Ümumiyyətlə, driver nə idi? Əvvəldə də öyrənmişdik ki, driver xarici qurğuları kompüterə tanıdan proqramdır. Xarici qurğuları kompüterə tanıdan. Necə tanıdırdı? Deyirdik ki, tutaq ki, kompüterə USB qoşuruq, daha doğrusu flash kart qoşuruq və yaxud da nə bilim, telefonumuzu qoşuruq şunur vasitəsilə, düzdürmü? Yəni kompüterimizə mesaj gəlir ekrana. Bizə mesajla göstərir ki, sənin kompüterinə qıraqdan əlavə bir xarici qurğu qoşulubdur. Yəni driverin funksiyası budur. Qurğunun əməliyyat sistemi ilə qarşılıqlı əlaqəsini təmin edir də deyirik. Bu bizim 4.1 hissəmiz, ancaq dediyim kimi nəzəri hissələrdir. Ancaq altından xətt çəkdiklərimə daha çox nəzəri yetirirsiniz. Əzbər yazdığım hissələri mütləq əzbərləyirsiniz. Digər hissələri də öyrənməlisiniz. O sözsüz. Sadəcə əzbər yazdığım hissələrə daha çox diqqət edirsiniz. Amma digərlərini də mütləq öyrənməlisiniz. Yəni, bu ancaq nəzəri hissədir. Burada başqa bir şey yoxdur. Ancaq qalır sizin bunu əzbərləyib öyrənməyinizə. 4.2-ni falan hələ keçmirəm. 4.2-dir. Baxın bir dənə 4.2 belə. Gələn dəfə də yarısını keçib bu mövzunu yekunlaşdıracaq. Sizin üçün öyrənmək asan olsun deyə iki hissəyə bölürəm bunu. İndi gəlirik alqoritmlə bağlı olan hissəmizə. Sual-cavab eləməyəcəm. Yəni çox sual-cavab eləməyəcəm. Əvvəldə eləyirdim ki, biraz dərsə adapte olmağınız ə, güclənsin. Yəni dərsi ən azından öyrəndiyinizi bilim. Bundan sonraki mövzularımızda ola bilsin ki, bəzən sual-cavab elədim, bəzən yox. Amma mütləq qaydlara, dərsin izahına baxmaq lazımdır. İndi gəlirik alqoritmlərə. Alqoritmlərdən suallarınızı zəhmət olmasa, indidən yoxlamısınız hamınız. Yoxlamayan varsa cavablarını deyim, yoxlasın. Hı -hı. Hamınız yoxlamısınız. Sonda mənə bircə dəqiqə üzürü sayın. Mən gəlirəm. Siz səhvlərinizi yığın, gəlirəm, indi baxaq. Aha, buyurun, səhvlərinizi yavaş-yavaş deyin, baxaq. Səhvlər. Birdən ona qədər yoxdur.
Ha. Düşmədim. 111 24. 111, 124. 111-lərə 124-ə qədər. Neçə? 58. Mən sizə 58-i vermişəm. 58-i verməməliyəm axı mən sizə. Bu başqa bir şeydir. Hələ ki. Bilmədim. Hə, verməmişəmsə deyirəm axı, çünki bunu mən sizə hələ deməmişəm. 58-dən başqa səhviniz varsa deyin. Kaç tane verdi? 117. Baxım 77 nədir? 85 tam vermiş olan işimi tercihler. Bugün ben işin konuşuyoruz. Nereye göre böyle bir sonraki derslerde aradiksi var mı yani? Mesela buradan başladı Hı hı. zaten. Yox, yoxdur. Alakası var. Yox, narahat olmayın. Qabaqki dərslərdə biraz əvvəllə əlaqəsi olacaq. Bəzi dərslər var, kompüter qrafikası filan, düstural biraz əlaqəlidir. Yəni çox əlaqəli deyil, sadəcə başa düşmək üçün. Amma belə normalda yox. Hərəsi ayrı-ayrı bölmələrdir. Çok güzel. Mhm. Sağ olun. Deməli, deyir ki 77. 77-dən əvvəl varsa deyin. 77-dən sonraya baxacağıq. Yaxşı, baxırıq 77-yə. Deyir, alqoritmin yerinə yetirilməsindən sonra y dəyişənin 110 qiymətini alıb. 110 qiymətini alıb. Deməli, yenə burada ən sonda y dəyişənin 110 qiymətini alıbsa, sondan başlayıb əvvələ doğru gedəcək. Baxın, buradan başlayırıq. Deyir, y 110 alıb. Deyirəm ki, onda bərabərdir. 110, yəni y-in yerinə baxın, burada y-in yerinə 110 yazırıq. 110 bərabərdir x plus 2y. X plus 2y. İndi bir dənə fikir verin. Y-dən əvvələ gedirik də bir addım bir addım əvvələ. Y-dən əvvəl nə tapılmalıdır? Daha doğrusu y-dən əvvəldə x tapılmalıdır. Deməli mən buradan gəlirəm x-i tapmalıyam ki, x buradan nədir bizə? Ki gedim x-i bundan əvvəldə yerinə qoyum. X-i buradan tapsam nə verəcək mənə x? X bərabərlik 110 çıxılsın 2y verəcək. 110 çıxılsın 2y. Y. İndi gətirək x-in yerinə həmin bu 110 çıxılsın 2y qoyaq. Baxın burada. Başa düşə bilirsiniz, sual kim vermişdi? Başa düşə bildinizsə necə gedir proses? Buradan mı? Bu hələ üçüncünün hissəsidir. Bu hələ 3 də aşağıdakı. İndi keçmişik 2-yə. İndi gətir baxın bu x tapdıq ha, bu x. X-i gətirib indi burada yerinə qoyuruq. 110 çıxılsın 2y bərabərdir 3y çıxılsın 45. Çıxılsın. Təbii ki, biz buradan da gəlib y-i tapmalıyıq ki, indi gətirək burada yerinə qoyaq. İndi burada yerinə qoyacaq, görək nə alınır. İndi birinci hələ buradan y-i tapsaq, deməli, 3y-i biz 2y-i gətirsək bunun yanına, bu olacaq 5y, belə alacaq. 5y Ə, deməli 5y 45-i də gətirsəm burada bunun yanına, bu da olacaq 110 plus 45 bizə verəcək 155. 5y bərabərdir 155. Y-i buradan tapsaq bizə nə verəcək? Y bərabər olacaq 31. İndi tapdığım bu 31 qiymətini gəlib burada yerinə qoyuram. Baxın. 31 bərabərdir x kvadratı plus 22. Təbii ki də x nəyə bərabər olacaq? X kvadratı bərabər olacaq. 31-dən 22 çıxanda bizə 9 verəcək. X kvadratı 9-dursa, bu da 9 da neçənin kvadratı? 3-ün kvadratı. Deməli, x müsbət mənfi 3 alır təbii ki. O da bizə müsbət 3-ü verəcək. X-in qiyməti neçəymiş? 3. Yani eğer benim işlemişim. Yediye kadar sevdiğimde oy vermek.